Do you love me? Do you need me? Salam qardaş. Salam. Bayaqdan sənə fikir verirəm, elə ciz-ciz gülürsən. İstatistikalara görə siqaret çəkməyi ömrü 6 il azaldı. Bəs nə gülürsən? Aftan da yazılmışdı ki, istatistikalara görə gülmək isə ömrü 6 il uzadı. Mən də gülə-gülə çəkirəm ki, biri birin patribat eləsin. Do you love me? Do you need me?